Azərbaycan Texnologiya Universitetində açıq qapı günü təşkil olunub. Ali təhsil ocağında imtahanların gedişatını tələbələrlə yanaşı abituriyentlər və onların valideynləri, ictimaiyyət nümayəndələri də izləyiblər. Universitetdəki Logistika Təlim Tədris Mərkəzi son illər maddi texniki bazanın müasirləşdirilməsi istiqamətində görülən işlərlə tanışlıq olub. İyulun 5-nə də davam edəcək imtahan sessiyasında əyani və qiyabi bölmə üzrə ümumilikdə 2500 ədək tələbənin biliyi qiymətləndiriləcək. Həm kompüter vasitəsilə, test üsuluyla, həm də yazılı formada aparılan imtahanlarda obyektivliyin təmin olunması üçün bütün zəruri tədbirlər görülüb. İmtahan qərargahı, apellyasiya komissiyası və qaynar xətt yaradılıb. Tələbələr və onların valideynləri isə imtahanların şəffaf və qanuna uyğun keçirildiyini, heç bir negativ halla üzləşmədiklərini deyirlər. Mən istəyərdim, oğlum Bakıda təhsil alsın. Ancaq burada təhsil aldıqdan sonra təhsilin şəffaflığını, burada rektorun, müəllimlərin, dekanların hamısının tələbiyə qarşı münasibətini gördükdən sonra mən sevindim ki, həqiqətən də oğlum burada təhsil alır. Bugünkü imtahanlarda iştirak etdim. İmtahanlar çox şəffaf keçirildi. Əvvəlcədən suallar bizə verilir. Hər şey şəffaf keçirilir. Və Dövlət İmtahan Mərkəzi təşkil edildi. İmtahanda yüksək bal yığmışam. Birinci qrupam və mənim qrupumda bu institutdə yaxşı ixtisaslar, fakültələr var. Bura gəldi imtahan, institut haqqında məlumatlar verdilər və gələcəyim üçün, tam şəffaf təhsil üçün Gəncə Texnologiya İnstitutunu seçə bilərəm.